Müəllimin arzusu Gül Hüseyn Hüseyn oğlu Zəng çalındı. Zəhra'nın ürəyi şiddətlə çırpındı. İndi gələcək, deyim, demim. Görəsən yazar ya yox? Zəhra orta cərgədə müəllimin stoluna bitişik partada oturmuşdu. Keçibəyləşənlə rəfiqəsi dedi: "Albomu gətirmisən?" "Gətirmişəmmi?" "Müəllimə verəcəksən?" Zəhra'nın çiyinləri qalxıb endi. "Nə bilim." Rəfiqəsi ürəkdən rəfq verdi. Yox, vergünən. Sevimli müəllimimiz də yaxşı bir şeir yazar. Nədən utanırsan, ey? Uşaqlar Zəhra'nın sevimli müəllimlərinə xatirə üçün avtoqraf yazdırdıqlarını bilirdilər. Artıq onun albomunda 2 müəllimin avtoqrafı vardı. İndi Zəhra belə bir xahişlə ana dili müəllimindən müraciət etmək istəyirdi. Xəyalından da şeir yazdırmaq keçirdi. Amma yazsa nə yaxşı olar. Həmişə bu albomu saxlayaram, həmişə. Saniyələr keçdikcə Zəhra daha çox həyəcanlanırdı. Birdən yazmadı. Yox, albomu heç göstərməsəm yaxşı idi. Qapı açıldı. 25-26 yaşlarında, orta boylu, qara buğdayı bir adam içəri girdi. Bir göz qırpımında hamı ayağa durdu. Müəllimin tanış, mərhəban səsi ətrafa yayıldı. Salam uşaqlar. Sinif yüksək dağın zirvəsindən gürültü ilə tökülən şلالə kimi səsləndi. Salam əyləşin, əyləşin. Uşaqlar əyləşdilər. Elə sükut əmələ gəldi ki, onların nəfəslərini belə eşitmək olardı. Maraq dolu baxışlar müəllimə zillənmişdi. Müəllim də özünə dikilən gözləri, iri qonur gözləri ilə süzür, sanki onları oxumağa çalışırdı. Birdən iti baxışları qarşısında oturmuş Zəhrənin nəzərlərinə sataşanda dedi: "Hə, Zəhra qızım bu gün yaman sözlü adama oxşuyur. Dey görüm qızım, utanma." Zehranın yanaqları allandı, özün etirdi. Elə itirdi ki, yanında oturmuş yoldaşının pıçıldatmasını belə eşitmədi. "Ver alibomu Zehra ver. Pıçıldanını Zehra eşitmədisə də, müəllim yaxşı eşidirdi." dedi. "Qızım Zehra deyəsən mənə nə isə təqdim eləmək istəyir. Ancaq utandığından tərəddüd eləyir. Gəlin birlikdə xahiş eləyək, utanmasın." Zehra özü də bilmədi ki, nə vaxt ayağa durdu, nə vaxt partanın altından alibomu götürdü, nə vaxt müəllimin stolunun üstünə qoyub çəkinə-çəkinə çəkinə, Müəllim: "Bura bir şey yazarsınız." dedi və özünə elə gəldi ki, indici sirsifəti od tutub yanacaq. Müəllim alibomu götürüb maraqla o tərəf bu tərəfə baxdı. Vərəqlərini çevirdi. Sonra da təmkinlə: "Yaxşı qızım, sən get sinif jurnalını gətir, mən də sənin üçün bir şey yazaram." dedi. Bu sözlər Zehraya qanad olub, bir göz qırpımında onu sinifdən müəllimlər otağına şurtdu. Jurnalı gətirməsi 5-6 dəqiqə belə çəkmədi. Otursiya tursiya jurnalını müəllimə verəndə müəllim də albomu ona uzatdı. Zəhra albomu alanda pərt oldu. Baqırca sevincindən üzündə əsər əlamət qalmadı. Yerindəcə oturanda fikirləşdi. Yaxın şeir yazmaq istəmiyib. Yazmaq fikri olsaydı albomu özü ilə aparardı. Nəpis oldu. Gərək heç deməyidim. Zəhra albomu açmadan partanın altına qoydu və pərt olduğunu müəllimə hiss etdirməməyə çalışdı. Anca onun müəllimi ilə müəllimlərdəndir ki, gözündən heç nə qaçmazdı. Bu da qaçmadı. Düymə dodaqları xəfifcə qımışdı, lakin özünü elə apardı ki, guya Zəhranın pärtliyini əsla görmür. Müəllim sinfdən çıxan kimi uşaqlar Zəhranın başının üstünə aldılar. Rəfiqəsi hamını qabaqladı. Hə, aybımı ver görək müəllim nə yazıb? Zəhra könülsiz cavab verdi. Heç nə yazmayıb. Nəyini çıxardım? Necə heç nə yazmayıb. Mən gördüm, təssiz nəsə yazırdı çoxalar da yoldaşlardan sözünə quvvet verdilər. Düzdür, düzdür, biz də gördük. Zəhra albomu partanın altından çıxarıb tələsik vərəhlədi. Müəlliminin xətti ilə yazılmış şeiri görəndə iri ala gözləri işıqlandı. Rəfiqəsiz cəld albomu onun əlindən qabıb şeiri ucdan oxumağa başladı. Zəhra üçün. İrəli qoş, irəli ey mənim gözəl qızım. Qalma həyatdan geri. Oxu mükəmməl qızım. Uca dağlardan atlan. Hər çətinliyə qatlan, bir quş kimi qanadlan, göylərə yüksəl qızım. Mehriban ol insana, bir yuxarı baxsana, göydə günəş, ay sənə əyilir gəl-gəl qızım. Albom əldənələ gezdi. 1934-cü il martın 11-ində Bakıdakı 18 nömrəli məktəbin 5-ci sinif şagirdləri evlərinə dağılışanda müəllimlərin yazdığı şeiri bir-birlərinə əzbər deyirdilər. Bu müəllim Sevimli şairimiz Mikayil Müşkük albomuna xatirə üçün şeir yazılan şairdirsə, indi tibb elmləri doktoru olan Zəhra Salayeva idi.